Əgər siz zərif, incə, qadınsı, mürəkkəb, lüks kompozisiyalı, yaşıl, həm gündəlik istifadə üçün, həm özəl günlər üçün istifadə olunan bir ətir istəyirsinizsə, bu video çarxa diqqətlə baxın. Nəzərdə tutduğum ətir 2018-ci ildə işıq üzü görüb. Ətirin parfümeri Alberto Morillas'dır. Ətir xanımlar üçün nəzərdə tutulub. Payız fəslində istifadə üçün daha uyğundur. Ətir şərq və ədviyyatlı qrupuna aiddir. Ətirdə əsas hiss olunan notlar bourbon vanili, tünd şokolad, qalbanum, tütək otu, ada çayı və s. Ətirin adı isə Viridiadır. Yunan sözü olan viridis sözündən götürülüb. Bu söz isə yaşıl, canlı, təravətli təbiəti simvolizə edir deməkdir. Məgər Allahın göydən yağış yağdırdığını və onunla yer üzünü yaşıllığa bürdüyünü görmürsənmi? Həqiqətən Allah lütfkardır, xəbərdardır. Quran-ı Kərim, Həcc surəsi 63-cü ayə.